Azərbaycan Qarabağda antiterror tədbirləri keçirib suverenliyini bərqərar etdikdən sonra Zəngəzur dəhlizi layihəsinin aktuallığı biraz da artır. Baku WS Oxazı Sinanı xəbər verir ki, Azərbaycanın antiterror hərəkətindən sonra belə bir ehtimal yaranır ki, Ermənistan Zəngəzurun dəhlizi ilə açıqlaması razılıq verəcək və bunu öz cəmiyyətinə iqtisadi faydalarla izah etməyə çalışacaq. İranın yanaşmalarını Azərbaycanla yaxınlaşdırmaq cəhdləri hələlik müsbət siqnalları gündəmə gətirsə də, Tehranın Zəngəzur dəhlizi məsələsində tuta biləcəyi mövqeyinin necəliyi bir qədər mübahisəlidir. Bu istiqamətdə Tehranın iki mövqeyi nəzərə çarpa bilər. Birincisi, İran Azərbaycanla Ermənistanın Zəngəzur dəhlizi ilə bağlı mümkün razılığına mani ola biləcək regional sistem yaratmağa meyil göstərə bilər. Burada məqsəd Bakı ilə İrəvan arasında ehtimal edilən razılaşmanın icrasına maneə yaradacaq resursların formalaşdırmaqdır. İkincisi, İran dəhlizin iqtisadi parametrlərində olan marağını ümumi regional strateji niyyətinin bir hissəsi kimi görüb, Azərbaycanla dil taparaq prosesə maneədən yayına bilər. Amma Azərbaycanın antiterror paketini icra etməsindən sonra İranın Bakı ilə münasibətlərinin tədrici pisləşməsi variantına üstünlük verəcəyi o qədər də inandırıcı səslənmir. Bu məsələ Rusiyanın nəfəsliyi olan Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin kontekstində Bakı-Tehran əlaqələrinin gərginlik fazasından çıxması ilə əlaqəli ola bilər. Üstəgəl Türkiyə ilə tərazılıq Tehranın siyasətindəki Azərbaycanla bağlı qara gündəliyi gizlədir. İstənilən halda diqqətlə saxlanılır ki, Qarabağdakı hadisələrin yekununun məntiqi davamı Azərbaycan-Ermənistan sülh danışıqlarının gedişatında Bakının böyük maraqlarının təxminə müsbət təsir edəcək. Çünki Ermənistanın seçim yolu qalmır. Sülh gündəliyində yayılma cəhdləri İrəvanın davamlı fəlakətlərinin bir hissəsinə çevrilə bilər. Zəngəzur dəhlizi ilə bağlı Ermənistan mövqeyinin necəliyi onun təhlükəsizlik sisteminin nasazlıqlarında yeni nüanslar üzə çıxarmağa qadirdir. Yeni Zəngəzur dəhlizi ilə bağlı məsələ Ermənistanı toqquşan maraqlarla üzləşmək üçün ön mövqelərə çıxarır. Bu mövqelərdə Ermənistan səsini ucaltmalıdır. Ya səmərəli sülh və təhlükəsizliyə töhfə verən regional əməkdaşlıq, ya da regiondakı gərginliyin ağırlaşdıran təzyiqlərin altını çəkmək. Zəngəzur dəhlizi proyektinin hansı formada açılacağı Ermənistanın tutduğu mövqedən asılıdır. İrəvanın mövqeyi regional xarakteri miqyasını qızışdırıcı tondan konstruktiv mövqeyə səslənməkdən ibarət olmalıdır. Yekun mövqe ilə rəsmiləşən qərara gəlincə, bu gözlənilən Azərbaycan-Ermənistan danışıqlarının nəticələrindən asılı olacaq. Yəni, ya Ermənistan regional gərginliyi nəzərə alıb Bakının şərtini qəbul etməlidir, ya da öz taleyi ilə barışmalıdır.